Milletin arasında olmalıdır. Çünkü onlar milletin vəkilidir. Görməmişəm, deputatımızı görməmişəm. Onlar özlərini göstərməlidirlər də yəqin ki, buyur. Televizyonda olmasınlar, gitsinlar Şuşada otursunlar. Televizyonda burada olsa bir iş görmürlər. Çəkmirəm mən. Öndə abet deyib yox. Hazır yox, bilmirəm, yox görmürəm, bilmirəm. Mürgüləyən ola bilər çağırmasın. Hardasa 10 il bundan qabaq. Bizim deputatın. Bir də televiziyada görürəm. Pis o, getdi ömrümün axırınacaq.